Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Neftçalada iki motosiklet toqquşub xəsarət alanlar var. Hadisə Həsənabad qəsəbəsində qeydə alınıb. Qəza nəticəsində rayon sakini 1995-ci il təvəllüdlü Nəzərov Elməddin Nəsimoğlu və şəxsiyyəti məlum olmayan daha bir nəfər müxtəlif dərəcəli xəsarətlər alıb. Nəzərov Neftçala rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Digər yaralıya isə ilk tibbi yardım göstərilib. Şəmkir rayon polis şöbəsinin əməkdaşı polis serjantı Adilzadə ötən gecə saat 2 radələrində idarə etdiyi Priora markalı avtomobillə hərəkətdə olarkən aşağı Seyfəli kəndi ərazisində idarə etməni itirərək avtomobili aşırıb. Bu barədə Manset Azda Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. Məlumata görə qəza zamanı Adilzadə və sərnişini İbadullayev hadisə yerində ölüblər. Faktla bağlı cinayət işi başlanaraq istintaq aparılır.